Salam, bugünkü dərsim Azərbaycan çayları haqqında olacaq. E, bilirik ki, Azərbaycan çayları daqlıx xarç sözü olan Xəzər dənizinə aid edilir və Azərbaycan çayları dörd rəqona bölünür: Böyük Qafqazın şimal şəkimacının çayları, Qobustan-Abşironun çayları, Talış dağlarının çayları və bir də e, Kür hövzəsinin çaylarıdır ki, burada Böyük Qafqazın cənubunun Şimal-qərbinin, Kiçik Qafqazın cənubətəklərinin və Naxtalan çayları birlikdə Kür hövzəsinin çaylarına aid edilir. Kürün qolları da dördsa adlanır. Bunlar 1-ci, 2-ci, 3-cü dərəcəli qollara bölünür. Başlayaq ilk öncə Böyük Qafqazın şimal şək yamacın çaylarından. Böyük Qafqazın şimal şək yamacın çaylarının ilk olaraq sərhəddə yerləşən Samur çayını ə diri Samur çayı Quton dağdan başlayır, Qarbulsdan qidalanır. 226 kilometr uzunluğu var. Rusiya ilə sərhəddimizdə yerləşir. Bir də Samur çayı tranzit çaydır. Tranzit çay nə deməkdir? Bir neçə ölkədən keçən çaya tranzit çay deyilir. Daha sonra Samur çayından sonra Qusar çayıdır. Daha sonra Qudiyal çayıdır. Sonra Qara çayıdır, Välvələdir. Sonra Şabran çaydır, Gilgil çaydır, Ataçaydır. Bu Böyük Qafqazın şimal şəhramacının çaylarıdır ki, bunların da mənsəbi Dünyaçandan aşağıda yerləşir. Keçik Qobustan Abşeron çaylarına, Qobustan Abşeronun çayları e, birincə orta dağlıqdan başlayır və qış aylarında bolsu olurlar, yay aylarında kırıqlaşırlar, yəni gedib mənsəbə çatmırlar, çor mənsəpli çay hesab olunurlar. E, Bunlardan da Sital çaydır, Zımqayət çaydır, Zımqayət çay Qollarda çigildi, qozlu çaydır. Daha sonra Pirsat çay e, C ilə keçməzdir, bir də Pirsat çaylarıdır. E, Ceyran keçməz 98% qidasını yağışlıqları təşkil edir. Pirsatın da özəlliyi respublika daxilində yaranmış ən uzun çay hesab olunur. Pirsatla Sumqayıt bir tərtər -tər çay respublika təbiətin daxilində olan ən uzun çaylar hesab olunur. 1-ci yerdə Pirsat, sonra Tərter, sonra 3-cü yerdə Sumqayıt çayıdır. Daha sonra keçdik e, Talışın çaylarına. Talışın çayları isə burdan sərhəddə yerləşən Bolqar çayıdır, bir də Astra çayıdır. Bolqar çay burdan Mahmuð çayı gölünə tökülür. Daha sonra lə, e, Viləş çayıdır, sonra Lənkəran çayıdır, Təngərotdur. Təngərotun üzərində də Təngərot şələ ailəsi var. Bir də burdan Astra çayıdır ki, o da İranla sərhəddimizi təşkil eləyir. Bir də burdan yuxarıdan e, Vəlvərə çayı qeyd eləyim ki, Vəlvərə çayın dərəcəsi Təngi dərəsidir. Fevvələ Bəl çayda Azərbaycanın ən dərin dərə hesab olunur. Buranın çayları kanyonlu çaylardı. Şimal Şəkemacın çayları, buran çayla quruyan çaylar, buran bu hissənin çayları isə yağış və yeraltı suurlarla qidalanan çaylardı. İstiq, Böyük Qafqazın cənub yamacının çayları, Böyük Qafqazın cənub yamacının çayları, bu ağsudu, girdmandı, göyçaydır, türyandı, əlcan çaylarıdır ki, bu çaylardan da göyçay, girdman, bir də ağsu çaylarıdır. Bu üç çay bəzən yay aylarına gedib kürə çatmışlar, kürün solğullardı bunlar. Suvarmada çox istifadə olunduqlarına görə bəzən quruyurlar. Sonra burada türyan çayın qolları var ki, türyan çayda e, dəmir aparan çaydır. Daha sonra isə burada əlifan çaydır. Əlzan çayının Böyük Qafqazın çayları bitir, davam eləyir. Böyük Qafqazın şimal qəfpəmacının çaylarıdır bunlar da. Burada Əyriçay daşağılçay adı ilə gəlir, burada Əyriçaydır. Əyriçay ilə Qanıxçay birləşərək burada bir vadı yaradır. Qanıxəyçay vadisini yaradır. Şimaldan cənuba çaylar isə sərhəddə mazamçaydı, sonra balakənddi, sonra katex çaydı, sonra qara çaydı. Qara çayın ikinci adı məuxaqçaydı, sonra kiçikdi, şindi, kürmük çaylarıdır ki, bunlar Böyük Qafqazın şimal qəpi-məcən çaylarıdır ki, gəlib ə, qanıq çayına tökülürlər. Qanıq çayında yadımıza saxlayaq ki, e, Rusiya e, Gürcüstan arasində adı Alazandır. Respublika arasından e, keçəndən sonra Qanı xatlandırılır. E, Qabırlı çayı isə e, Gürcüstan arasində adı Iori çaydır. Ərazimizdən keçəndən sonra Qabırlı çayı adlandırılır. E, keçdik e, Kiçik Qafqazın şimalından başlayırıq, cənubuna doğru çayları ardıcıl sayırıq ki, bu çaylarda kürün sağ ol, onları hesab olmur. Baştan başlayırıq. İncə sudu, sonra Həsən sudu, daha sonra Aqstafa çayıdır. Yox, başlayın. İncə sudu, sonra Aqstafa çayıdır, sonra Həsən sudu. Daha sonra Tovuz çayıdır. Burdan bir şey yadınıza saxlayın ki, Tovuzdur, zəyəndir, əsrikdir, şəmkirdir. Bu çaylar şəmkür sonbarına tökülür. Daha sonra Qoşqar çayıdır, Qoşqarça yüngün sonbarına tökülür. Ondan sonra isə Gəncə çayıdır, Çor çayıdır, Kürək çayıdır, İncə çayıdır. Daha sonra İncə saydan sonra Tärtər çayıdır, sonra Xaçındır, sonra ən sonda Qarqar çayıdır ki, bunlar da kürün saxqı olan hesab olunur. Burdan Qoşqarçay haqqında bir məlumat verim ki, Qoşqarçay yaddınıza saxlayın ki, Azərbaycan ərazisində faydalı qazıntılar çıxardılan yerlərdən başladığına görə Qoşqarçay ə risk kub kabəndə çirklənən çaylarımızdandır. Sonra tranzit çaylardan Həsən Sudu, İncə Sudu, Atstafa çaydır, bir də Tovuz çaydır. Bunlar bizim tranzit çaylarımızdır. Kürün sağ qollarından. Sonra kəstik Cənubsonya, burdan da arpa çayıdır, Naftçivandır, Naftçivan çaylarıdır bunlar. Arpa çay, Naftçivan çay, daha sonra əlincə çaydır, sonra gilan çaydır, bir də burada paraqa çay və ən sonda Orduba çaydır. Burdan da gilan çayımızı da saxlayaq ki, 50% qar və bulsularla qidaqlanır. Sonra arpa çay haqqında bir məlumat verim. Arpa çayın mənbi və mənsəbi Azərbaycan da olsa da tranzit çaydır. Vulkanikaydan başlayır, Ermənistan ərazisindən keçərə Naftçivanə gəlir. Naftçivanda da arpa çayına qovuşur. Bu həm də kürün 3-cü dərəcəli qolu hesab olunur. Keçir Azərbaycan daxilində burdan e, bəsət çaydır, sonra oxçu çaydır, sonra bərquşatdır, həcəridir. E, sonra ən sonda burdan kündələn çaydır. Buradan da oxçu çay yadmızda saxlayaq ki, qapıcıqdan başlayır, Ermənistan ərazisini keçərək Azərbaycan ərazisinə daxil olur və bu da e, mənbəyi məhsə Azərbaycanlıdır, tranzit çaylardan hesab olunur. Sonra e, Həkərin burada qolları var. Xoca çududur. Soruşal və çayıdır bunlar. Həcar çayın qollarıdır. Bəlkə şat özdə, Həcarin qoludur. Sonra daha sonra burada ümumiyyətlə Arazla Kürünlə qovşağı Dinyokanın -11 metr aşağıda yerləşir. Sabravadın Suqovşan kəndində birləşirlər. Sonra Kür çayının mənbəyi ee Türkiyədə Qızılcədəkdən başlayır mənbəyi. Neftəlar rayonunda Qolduq körfəzinə tökülür. Bax burda körfəzin adı Qolduq körfəzidir. Yaddınızda saxlayaq. Ə, araçayda bayaq dediyim kimi mənbəyi başlayır 2990 metr yüksəklikdə Bingöl sisləsindən və gəlir -11 metrdə Sabravadın su qovşağından kürə qovuşur. Bir yaddınızda saxlayaq ki, arazın 46 faiz suunu yeraltı suları təşkil edir. Kürün 52 faiz əsas suunu qarışları təşkil edir və arazın Kürdən 250 metr yuxarıdan başlayıb yeraltı sularla qidalanmasına səbəb onun ıı, vulkanik əyaladan keçməsidir.